cəhd və qəza ailələrinin problemlərinin həlli ilə bağlı Müdafiə Nazirliyində qaynar xətt yaradılıb. Bu qaynar xəttə 15 mindən çox müraciətin daxil olduğu da deyilir. Amma bununla yanaşı problemlərin sosial şəbəkələrdə işıqlandıranlar və bu yolla nəyəsə nail olmağa ümid edənlər var. Həmin şəxslər Azərbaycanın qalıb imicinə zərbə vurmaqla yanaşı, bəzən dələduzların qurbanına da çevrilirlər. Bəs bu problemi necə həll etməyə olar? Studiyamızın qonağı Vəkillər Kollegiyasının üzvü Roman Qaraşovdur. Müzakirələrimizi onunla davam etdirəcək. Xoş gəlmisiniz Roma. Təşəkkür edirəm dəvətinizə görə. Bəzən şəhid və qəyizə ailələri problemlərini Müdafiə Nazirliyinə və ya bu sahədə cavabdeh olan qurumlara deyil, sosial şəbəkələrdə işıqlandırmağa üstünlük verirlər və bundan nə qazanırlar? Ən əsaslığı desmək lazımdır ki, sosial şəbəkə artıq ə, hər kəsin deyirlər həyatının bir parçasına çevrilmişdir və gündəlik qarşılaşdığı problemləri və sair öz yaxınları ilə, öz dostları ilə və onun münasibətli olduğu əksər şəxslərlə bəzən ə, bir problemini, bir dərdini bölüşməyə çalışır. Yəni bütün ə, heç də sosial şəbəkədə paylaşılan bu cür ə, məlumatlar ə, onların yardım istəmək niyyətindən irəli gəlmir. Bəzən də digər ə, məqsədlər güdənlər də az deyil. Hesab edirik ki, öz ə, məsələn ə, bəzi şirkətlər eyni zamanda iş adamları ə, öz reklamlarını da, PR-larını da demək olar ki, bu Bu cür e, sosial e, belə də cəhətdən zəəf olan insanlara yaxud şəhid ailələrinə, qazilərdən istifadə etməklə e, reklamlarına etməyə çalışırlar. Təbii ki, bu arzuolunmaz hallardır. Bu cür e, neqativ halları biz də qarşıyıq və tövsiyə edirik ki, ümumiyyətlə e, hər hansı bir ciddi bir problemdən rastlaşdığı zamanı aidiyyəti qurumlara müraciət etsinlər. E, çox qısa bir zaman ərzində e, artıq məlumdur ki, e, cənab prezident tərəfindən Yaşat fondunun təsis edilməsi, aidiyyəti e, qurumlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Müdafiə Nazirliyi yanında və digər qurumlarda eyni zamanda yerli icra hakimiyyəti orqanlarında da şəhid və şəhid ailələrinə, qazilərin problemləri ilə onların qarşılaşdığı istənilən məsələlərlə məşğul ola biləcək aidiyyətli şəxslər, aidiyyətli strukturlar formalaşdırılmışdır. Ona görə də hesab edirik ki, bu cür problemlərlə rastlaşdığı zamanı məs məsələni məs aidiyyətli orqanlarla həll etməyə çalışsınlar. Eyni zamanda, məsələn, digər tərəfi, yəni səlahiyyətli şəxslərin də operativ şəkildə problemlərin həlli istiqamətində hesab edirik ki, yanlışmalar doğru olar. Məsələn, bəzi problemlər vardır ki, onların həll edilməsi, məsələn, xüsusən həyat və sağlamlıqla bağlı məsələlərdir ki, operativ şəkildə həll olunması daha yaxşı olar hesab bir zamanla, qısa zaman ərzində bu problemlərdə ösəlliyini tapacaqdır. Roman bu ə, Azərbaycanın qalib imicinə zərbə vurmaqla yanaşır, həm də qara güruha bir fürsət verir bu sosial şəbəkələrdə. Ə, bununla nəyəsə nail olmaq mümkündürmü? Ə, ümumiyyətlə ə, qeyd etdim ki, ə, hüquq düşüncəsinin, hüquq təfəkkürünün bəzən zəif olması, məsələn, Uçqardaq kəndində yaşayan bir şəxsin Ə, hər hansı bir organa birbaşa müraciət etmək vərzisi belə formalaşmamışdır. Yəni bu zaman ə, məsələn, ə, örnək bir addımlardan qeyd eləyə bilərik ki, məsələn, və, ə, Azərbaycan Respublikası Vəkillər Kollegiyası yanında Təlim-tədris mərkəzi tərəfindən ödənişsiz hüquqi yardım bu cür ailələrə göstərilir. Eyni zamanda digər qurumlardan da, məsələn, istənilən bir hüquq mühafizə orqanının əməkdaşına yaxılıb vəkilə hüquqşünas müraciət etsələr, onlar təbii ki, bir ərzanın yazılmasında, bir istiqamət verilməsində onlara təbii ki, təmənasız kömək göstərəcəklər. Eyni zamanda qeyd etdiyimiz kimi rayon icra hakimiyyətlərində artıq aidiyyəti şöbələr yaradılmışdır. Lakin dələduzlar da bu hallardan geniş şəkildə istifadə edirlər. Edilə bilərir ki, ümumiyyətlə etibardan sui-istifadə etməklə başqasının əmlakını, əmlakı olan hüququna ələ keçirilməsi halları çox geniş yayılmışdır. Sosial şəbəkə vasitəsilə kart məlumatlarını ələ keçirilərək bu cür məlumatları orada toplanmış vəsaitin ələ keçirilməsi, yaxud saxta adlar, profillər yaratmaqla kiməsə yardım etmiş kimi özünü göstərməklə bu cür addımlar atanlar vardır. Təbii ki, cinayət əməllərinə tədbirlərin əsasında onların da şəxsiyyəti müəyyən edilir və məsuliyyətə cəlb

Ona görə də hesab edirik ki, vətəndaşlar istər şirkətlər olsun, istər ümumiyyətlə bu kateqoriyadan olan şəxslər əgər yardım etmək istəyirlərsə, bunun üçün Yaşat Fondu artıq təsis olunmuşdur. Eyni zamanda ünvanlı şəkildə yardımlarını etsinlər. Yəni konkret olaraq bilsinlər ki, artıq monitorun arxasında kimin yerləşdiyini bilmədən o hesablara küllü miqdarı vəsait köçürmək əvəzinə birbaşa olaraq dövlətin təsdiq etdiyi, hansı ki, hesab edirik ki, ciddi şəkildə maliyyə şəffaflığı ilə fəaliyyət göstərən cəhə bir qurumlar təsis olunmuşdur və həmin qurumlar vasitəsilə bu nəticələr daha yaxşı olardı. Məsələn, o şəhid və qəza ailələri deyək də, qeyd etdiniz ki, bəzən e, sosial şəbəkələrdə bu problemlərin işıqlandırmaqla dələzləzuların qurbanına çevrilirlər. E, bu bunun üçün nə etməlidirlər? Necə sığortalaya bilərlər özlərini? Məs onlar şəhid və qəza ailələri. Ümumiyyətlə qeyd etdiyimiz kimi e, kart məlumatlarının e, hər hansı bir Yardımla bağlı paylaşımların edilməsi zamanı bu cür e, addımlardan iknivədə çəkinməlidilər. Mm -hmm. Çünki əgər onların həqiqətən yardıma ehtiyacı varsa, e, qeyd edilən e, edildiyi kimi aidiyyətli qurumlara, yəni e, yerli icra hakiməti orqanlarına bu hər bir rayonda yaşayan, bölgələrimizdə yaşayan əhali üçün əl çatandır. Çünki Müdafiə Nazirliyi tərəfindən, məsələn, nazirliyin birbaşa mərkəzi qərargahı tərəfindən kiməsə yardım göstərilməsi, məsələn, hər hansı bir regionda yaşayan şəxsə yardım göstərilməsi bəlkə də müəyyən qədər zaman ala bilər. Ona görə də bu məsələlər də düşünülmüşdür dövlət tərəfindən. Ona görə yerli icra hakimət orqanları tərəfindən məsələnin aidiyyəti üzrə yönəlməsinin təmin edilməsi öhdəliyi qoyulmuşdur, vəzifə öhdəliyi qoyulmuşdur. Hesab edirik ki, şəhid ailələri onlar üçün ayrılan artıq təsdiq olunmuş yanvar ayından da ödənişlərin həyata keçiriləcəyi gözlənilir. Yəni belə dəyək ki, onların maddi sıxıntılarından daha çox mən hesab edirəm ki, bayaq qeyd etdiyim kimi sağlamlıqla bağlı məsələlər bir qədər operativlik təşkil etdiyinə görə Səhiyyə Nazirliyi tərəfindən də idiatı operativ qrupun yaradılması eyni zamanda təkcə Müdafiə Nazirliyinin səhiyyə qurumları deyil bütün Azərbaycanda fəaliyyət göstərən özəl klinikaların, tibb müəssisələrinin çünki məlumdur ki həm qlobal pandemiya ilə bağlı ə, həm digər ə, məhz, ə, yaxın vaxtlarda baş vermiş müharibə ilə əlaqədar olaraq həkimlərin iş yükləri də həddindən artıq böyük olmuşdur və bəzən də bir xəstənin belə deyək də sağalması üçün uzunmüddətli vaxt tələb olunur, daimi həkim nəzarəti tələb olunur. Ona görə də özəl şirkətlər də, yəni özəl klinikalarda ə tib sahəsində fəaliyyət göstərən istənilən bir şəxsin operativ şəkildə bu məsələlərdə iştirak etməsini tövsiyə edirik və Müdafiə Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə yanaşı Səhiyyə Nazirliyində də bu cür qurumun yaradılmasını və mərkəzi mərkəzləşmiş qaydada koordinasiya olunmasını tövsiyə edərdik. Bəzən sosial şəbəkələrdə medal istənilir. Bax bunun mənəvi məsuliyyəti var, bunu biz dərk edirik. Hüquqi məsuliyyəti varmı bunu? Ümiyyətlə qeyd etdim ki, ə, hər hansı bir şəxsin döyüş iştirakçısının yaxud arxa cəfədə fədakarlıq etmiş şəxsin əvvəlcədən ə, bu cür ə, belə deyə xidmətləri göstər göstərdiyi zamanı hesab edirik ki, heç bir xüsusi istəyi olmamışdır. Yəni ə, yalnız medala görə bu hərəkətlərə etmək, yaxud dövlətdən güzəşt almaq üçün bunu etməyi biz təbii ki, bunu qəbul edə bilmərik. Yəni bu istəkdə böyük əksəriyyət şəxslər öz vətənnini sevərək, dövlətini sevərək, millətini sevərək bu addımlar atmışdır. Lakin bəzən e, sui-istifadə hallarına da çox təsirlər olsun yol verilir. E, ümumiyyətlə medallarla hər hansı bir şəxsin təhsil olmasının qaydaları vardır. Yəni bu qaydalar kiminsə istəyinə görə, hər hansı bir inzibati vəzifə tutan şəxsin arzularına görə, onunla yaxınlıq əlaqələrinə görə deyil, məhz onun xidmətlərinə görə verilir və bununla bağlı da qaydalar müəyyən edilmişdir. Qaydalardan biri də məhz e, təqdimatların verilməsi ilə bağlıdır. Yəni Ya hər hansı bir şəxs döyüş əməliyyatlarında iştirak etdiyi zamanı ə, orada aidiyyəti təbii ki, ə, struktur fəaliyyət göstərməsələn, sərəd qoşunlarının, dövlət hərkətsizliyi xidmətinin ə, eyni zamanda ə, müdafiə nazirliyinin aidiyyəti qurumlarına tabe olaraq orada hərbi əməliyyatlara cəlb olunmuşdur və onun fəaliyyəti də təbii ki, dövlət tərəfindən nəzarətdə olunmuşdur. Yəni dövlət tamamilə hərbi əməliyyatların nəzarət etmək iqtidarındadır və aparılan döyüş əməliyyatlarında kimin aktiv iştirak etdiyini kimin xüsusi fədakarlıq etdiyini və bununla bağlı kimlərin hansı medallarla, ordenlərlə təsis olunması, tərif olunması məsələsinə də baxılır. Arıcılıqla bu məsələlər də öz həllini qeyd etdiyimiz kimi tapmışdır. Əvvəlcə orden və medallar təsis olundu və daha sonrakı mərhələlərdə arıcılq olaraq müəyyən şəxslərə verilib. Demək olar ki, bu gün döyüş əməliyyatlarına aktiv iştirak edən heç bir şəxs diqqətdən kənarda qalmamışdır. Və əgər belə faktlar da qeyd etdiyimiz kimi varsa, adi təbiəti tabe olduğu quruma müraciət etməlidir və həqiqətən onun xüsusi fərqləndiyi ilə bağlı bir narazılığı varsa, bir ona qarşı hesab edirsə ki, bir biganəlik mövcud olub, bunu da təbii ki faktlarla, sübutlarla təqdim edərək öz təsdiqini tapa bilər. Biz hesab edirik ki, müharibə iştirakçılarının hər biri Ə, öz ə, layiqli dövlət tərəfindən diqqətini alacaqdır istərsə onların ailələri istərsə özləri lakin bunun da müəyyən zaman lazımdır yəni qısa zaman ərzində bütövlükdə problemləri həll etmək mümkün deyil nəzərinizə çatdırım ki biz ə, döyüş əməliyyatlarının başa çatmasından söhbət ə, açırıq lakin məlumdur ki hər gün min apartlarışıları zamanı müxtəlif belədəlikdə orada aparılan abadlıq işlərilə bağlı ə, qəzalarda həlak olan şəxslər də vardır yəni itkilərimiz az deyil və bu günlərin də bu itkilər yenə də olmaqdadır. Hesab eləyirik ki, dövlət tərəfindən hər bir məsələ xüsusi olaraq nəzarətə alınır, qeydiyyata alınır və onlar barəsində də müəyyən güzəştlər, müəyyən imtiyazlar veriləcəkdir. Yəni dövlət üçün, bu millət üçün, xalq üçün xidmət etmiş hər kəs öz mükafatını da alacaqdır. Roman Bakıda və regionlarda bəzən biz hərbi geyimləri görürük və hətta bəzən onlar xüsusi təyinatların geyiminə geyinirlər, qırmızı belət taxırlar. Ümumiyyətlə halbu ki müdafiə nazirliyi bunu qadağan eləyir. Bunun hüquqi məsuliyyəti varmı? Necə tənzimlənməlidir ümumiyyətlə hüququ baxımından bu? Ümumiyyətlə qeyd etdim ki, ə, xüsusi formadan istifadə etmək qadağandır, bilmənalı olaraq. Lakin ə, həmin orqanların ə, özləri də maraqlı olmalıdır bu prosesdə ki, onların formalarından, xüsusi geyim formalarından sui-istifadə hallarına yol verilməsin. Lakin məlumdur ki, Müdafiə Nazirliyinin əməkdaşlarının bütün şəhərdə reid keçirtmək, xüsusi olaraq kimisə buna görə məsuliyyətə cəlb etmək səlahiyyətləri yoxdur yaxud da bu məsələlərə o qədər də belə də ciddi şəkildə yanaşılmır. Hesab edirik ki, necə ki digər orqanlarda məsələn Ədliyyə Nazirliyinin prokurorluq əməkdaşlarının, polis əməkdaşlarının necə xüsusi formaları qorunursa və onlardan həqiqətən də Heç bir şəxs deyə bilməz ki, o formalardan sui-istifadə edib geyinib kimsə hərəkət eləyə bilər şəhərdə, çünki bu mümkün də deyil. Dərhal o məsələ aidiyyəti üzrə qurumlara yönəldiləcək və həmin şəxslərin hətta cinayət məsuliyyətinə cəlb olunması məsələsi qoyulacaqdır. Çünki bu vəzifəli şəxsin səlahiyyətlərinin bir növ mənimsəmiş hesab olunur. Çünki sui-istifadə edə bilər şəxs hərbi geyim formasında məsələn müəyyən hərbi obyektlərə daxil ola bilər vəin dairələrə daxil ola bilər yaxud ə, məs müdafiə nazirinin özünün imicinə xələl gətirən hərəkətlər edə bilər ki məsələn bu da kənardan video görüntülərdə hərbi ə, geyimli bir şəxsin yaxud hərbiçinin bu hərəkətləri etdiyinə bağlı fikir formalaşdıra bilər ona görə də hesab elirik ki bu məsələlər də xüsusi nəzarətə götürülməlidir və ə, polis orqanları bu sahədə daha operativ fəaliyyət göstərdiyinə görə hər bir ərazidə hər bir yerdə hal-hazırda da monitorinqlər keçirilməklə bağlı istənilən səlahiyyətlərə malik olduğuna görə bu hərbi geyimlərlə bağlı da müəyyən tədbirlər görə bilər. Ən azından sosial şəbəkələr və digər ıı, mətbuat orqanları vasitəsilə bu məsələnin nə qədər ciddi bir məsuliyyət yaratdığını nəzərlərinə çatdırsa və müəyyən şəxslər məsuliyyətə cəlb olunsa, hesab edirik ki, bu məsələlər köklü sürətlə həllini tapılmış olar. Təşəkkürlər Roman. Buyur. Çox sağ ol. Sağ ol. Qonağımız Vəkillər Kollegiyasının üzvü Roman Qaraşov idi. Bir şəhid və qəzi ailələrinin problemləri yarandığı təqdirdə üst tutmalı olduğu ən qısa yoldan danışırdıq. Bununla onlar həm də dələduzların qurbanına çevrilmək təhlükəsindən xilas olurlar. Görüşənədək